Təbrizdə çəkilən bir filmdir. Bir qadındır ki, heyvanları sevər və onlara yardım edər. Bu, bilərsiniz, İranda biraz heyvanlara qarşı şiddət vardı. Amma bu qadın çətinliklərlə və şiddətlə qarşı, ki buna vardı, o şiddət buna vardı, o heyvanlara yardım edər. İndiyə qədər filmlərimdən yəni Azərbaycanda nümayiş olmamışdı. Amma yəni bu film ki mən ismətəm olur, burada çox yaxşı qarşılandı. Yəni xəbərlər ki gedirdi, müsahibələr ki var idi. Mən bu filmi 2 il öncə çəkmişəm. İrandan çox Azərbaycan və Türkiyədə buna qarşı yəni şey maraq göstərdilər. Bu mənim üçün çox dəyərlidir. Və bu tədbiri mümkün edən, təşkil edən onların filmləri haqqında qısa məlumatla bizi tanış eləsin və inşallah biz biz bunları İrandan xaricdə təqdim eləmək üçün 2016-2017-ci illərdə Türkiyədə bir müxtəlif festivalların içində bir proqramlar açdıq, bölümlər açdıq və bunları orada təqdim elədik ki, İrandan xaricdə tamaşaçı da görsün ki, İrandan gələn film sadəcə fars dilində deyil, Azərbaycan dilində də film çəkən də var, Azərbaycan dilində film var.